Dövlət Statistika Komitəsinin məlumatına görə bu ilin birinci rübündə 262 min tondan artıq çörək istehsal edilib. Ölkə əhalisinin çörək istehlakı isə azalıb. Eyni zamanda Azərbaycanın son 3 ayda idxal olunan buğdanın miqdarı və qiyməti də əhəmiyyətli dərəcədə enib. Bəs maraqlıdır, bu amillər çörəyin də qiymətinin ucuzlaşmasına səbəb ola bilərmi? Milli Məclisin deputatı Aydın Hüseynovun sözlərinə görə çörək strateji məhsul olduğu üçün ölkəmizdə onun qiymətinə yanaşma başladı. Daxildə istehlak azalıbsa və eyni zamanda dünya bazarında və eləcə də bizə təklif edən ölkələrdə qiymətlər aşağı düşübsə sözsüz. Bu, daxili bazarda da qiymətlər aşağı düşməlidir. Digər tərəfdən isə bilirsiniz ki, strateji məhsullarla bağlı qanun qəbul olundu. Gündəlik tələb olunan mallar sırasında hər hansı bir kəskin qiymət fərqi varsa, bu qiymət fərqinin aradan qaldırılmasına dövlət tərəfindən yaxşı mənada müdaxilə olunur. Yəni, o qiymətlərin daha çox artmaması üçün. Və bu qiymətlər bu tərəfdən də tənzimlənir. Ölkədə un istehlakının aşağı düşməsi, çörək istehlakı. İqtisadçı Xalid Kərimli isə hesab edir ki, ölkəmizdə çörək istehlakının aşağı düşməsi, insanların istehlak davranışının tədricən dəyişməsi və maddi rifah halının yaxşılaşması ilə əlaqədardır. Həm müxtəlif diyetoloqların, həm tibb sektorunun, həm fitness məsləhətçilərinin uzun müddətdə apardığı təbliğat nəticəsində insanlar getdikcə qida rasionunun strukturunu tədricən dəyişirlər və bu da sonradan statistik məlumatlarda öz əksini tapır. Son 3 ayın qiymətlərinə baxanda görürük ki, bu ilin mart ayında da qiymətlər ucuzlaşıb. Təkcə mart ayında buğdanın qiymətinin ucuzlaşması 8,9% olub. Və biz bu ucuzlaşmaları həm onun qiymətində, həm çörəyin qiymətində görəcəyik. Qeyd edək ki, bu ilin ilk 3 ayında buğda unun qiyməti ötən ilin eyni dövrünə müqayisədə 6% qədər ucuzlaşıb.